Ukraynaya hərbi yardımlara görə Amerika Birləşmiş Ştatları ilə Rusiya arasında münasibətlər durmadan gərginləşir. Dünya yeni müharibənin astanasındadır. Az sonra bu barədə ətraflı danışacağıq. Günün ilk xəbər buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Sabahınız xeyir olsun, dəyərli izləyicilərimiz. Başlayaq anonslardan. Hökumətlərarası komissiyanın iclası bu il Tacikistanda baş tutacaq. Prezident İlham Əliyev hər iki ölkənin investisiya imkanlarını dəyərləndirdi. Amerika Birləşmiş Ştatları ilə Rusiya arasında vəziyyət pik həddədir. Sergey Lavrov müharibənin anonsunu verdi. Polşadan Ukraynaya dəstək. Prezident Andrzej Duda ölkənin ən yüksək ordenini Zelenskiyə təqdim etdi. Anonslarımızı izlədi, indi isə daha ətraflı. Nəqliyyat, logistika sahəsi, sənaye kooperasiyası, investisiya layihələri ilə bağlı məsələlərə dair konkret tapşırıqlar verilib. Bunu Prezident İlham Əliyev Tacikistana səfəri zamanı mətbuata bəyanatlarla çıxış edərkən bildirib. Dövlət başçısı hər iki ölkənin investisiya imkanlarını dəyərləndirib. Hesab edirəm ki, bugün biz çox səmərəli danışıqlar apardıq. Həm təhbətək, həm də nümayəndə heyətlərinin iştirakı ilə geniş tərkibdə görüşlərdə gələcək qarşılıqlı fəaliyyətimizin konkret məsələlərini müzakirə etdik. Ümuməli Şərifoviçin qeyd etdiyi bütün istiqamətlər üzrə necə irəlləmək barədə dəqiq təsəvvürümüz var. Nəqliyyat logistika sahəsinə, sənaye korporasiyasına, investisiya layihələri ilə bağlı məsələlərə dair konkret tapşırıqlar verilib. Biz Tacikistanda investisiya layihələrini ciddi nəzərdən keçirməyə hazırıq. Ona görə də, əvvələn Tacikistan bizə yaxın ölkədir. İkincisi, sabitlik hökm sürən ölkədir. İnvestisiyalar yalnız sabitlik və yaxşı investisiya şəraiti olan ölkələrə yönəldilir. Çoxsaylı xarici şirkətlər tərəfindən Tacikistanda fəal sərmayə qoyulması ona dəlalət edir ki, investisiyalar, o cümlədən xarici investisiyalar dövlət tərəfindən qorunur. Dövlət başçısı bu il hökumətlərarası komissiyanın iclasının Tacikistana baş tutacağını bildirib. Mən əsla şübhə etmirəm ki, səfərin nəticələrinə əsasən ən yaxın vaxtda konkret addımlar atılacaq. Biz hökumətlərarası komissiyanın növbəti iclasını bu il Tacikistanda keçirmək barədə razılığa gəldik. Əminəm ki, hökumətlərarası komissiyanın iclasına qədər bizim məhz nəqliyyat logistika qarşılıqlı əlaqələri, investisiya siyasəti, sənaye korporasiyası məsələlərinə dair nümayəndə heyətlərinin üzvlərinə verdiyimiz bütün tapşırıqlar yerinə yetiriləcək. Əminəm ki, nəticələr bizi sevindirəcək. Qardaş ölkə lideri Rəcəb Tayyib Ərdoğan Türkiyənin ilk yerli elektromobilindən söz açıb. Jurnalistlərə açıqlamasında o, Prezident İlham Əliyevin də avtomobili bəyəndiyini qeyd edib. Bu aracın kullanımındakı konfor bugünə qədər pek şahid olmadığım ki, buna şu andakı makam otomobilim də dahil. Gerçekten çok konforu yüksək. Ülkemize hayırlı olsun diyorum. Hayırlı olsun. Evet. İlham Bey'e gönderdiğimizle ilgili olarak da İlham Bey memnuniyetini ifade etti. O da çok güzel bir araç dedi. İnşallah Türkiye yüzyılını teknolojisini sivil sanayi alanında TOG ile başlattık diyebilirim. Tabii direksiyona geçince bambaşka hisler, duygular yaşadık. Kolay değil ya. Yani bu kadar kısa sürede 177 bin araç siparişi aldık. Bu büyük devletin, bu aziz milletin yerli ve milli bir otomobil markasının olmaması bugüne kadar bunun üzüntüsünü hep yaşadık. Ve sorumluluktur. Xəbər verdiyimiz kimi, dövlət başçısının sərəncamı ilə İnam Kərimov Ali Məhkəmənin sədri təyin olunub. Ali Məhkəmənin plenumunun iclasında o hakim vəzifəsinə təyinatı ilə bağlı and içib. Aprelin 5-də İnam Kərimovun Ali Məhkəmənin hakimi vəzifəsinə təyinatı ilə bağlı and içmə mərasimi keçirilib. O, plenum iclasda məhkəmələr və hakimlər haqqında qanunun tələbinə əsasən, ədalət mühakiməsini Azərbaycan Konstitusiyasına və qanunlarına tam uyğun olaraq
qərəzsiz, ədalətlə həyata keçirəcəyinə, hakimin müstəqilliyini və ləyaqətini qoruyub saxlayacağına, yüksək hakim adına hörmət ruhunda davranmağına and içib. Qeyd edək ki, İnam Kərimov prezidentin aprelin 4-də imzaladığı sərəncamla Ali Məhkəmənin sədri təyin edilib. Aprelin 5-də Prezident Administrasiyasının rəhbəri Samir Nuriyev Ali Məhkəmənin sədri İnam Kərimovu kollektivə təqdim edib. Avropa İttifaqının ardınca Rusiya tərəfi də hərvəclə öz missiyasını Ermənistana göndərmək niyyətindədir. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı səviyyəsində proseslərdə iştirak etmək istəyən rəsmi Moskva bu məsələni dəfələrlə gündəmə gətirib. Bununla bağlı növbəti açıqlamanı Mariya Zaxarova verib. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı missiyasının Azərbaycan və Ermənistan sərhədinə göndərilməsi vaxtı İrəvandan asılıdır. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova deyib. O qeyd edib ki, Rusiya belə bir addımın regionda vəziyyətin sabitləşməsinə kömək edəcəyinə əmindir. Belə qərarlar Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatında razılaşdırılır və Kollektiv Təhlükəsizlik Şurasının qərarı ilə ən yüksək səviyyədə təsdiqlənir. Vaxta gəlincə, mənə elə gəlir ki, burada da hər şey aydındır. Hər şey erməni həmkarlarımızdan asılıdır. Onlar hazır olduqdan sonra biz təşkilatın müşahidə missiyası üzrə əsaslı işə qayıda biləcəyik. Yəni, hazırda top İrəvandadır, deyə Zaxarova bildirib. Onun sözlərinə görə, Rusiya İrəvanın Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı nümayəndələrini qəbul etməkdə hələ də maraqlı olmasından razıdır. Vaşinqton Kiyevi silahla təmin etdiyi üçün Rusiya və Amerika Birləşmiş Ştatları müharibənin qaynar mərhələsindədir. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov deyib. Biz həqiqətən də müharibənin qaynar mərhələsindəyik, çünki Ukraynalılar ilk növbədə Amerika silahları ilə vuruşurlar, deyə nazir bildirib. Onun sözlərinə görə Rusiya Federasiyası ilə ABŞ arasında münasibətlər qorunub saxlanılmalıdır. Münasibətləri məncə saxlamaq lazımdır. Heç olmasa ümidimizi itirmirik ki, Amerikalılar ayılacaqlar və bununla belə bir növ dialoq bərpa olunacaq, deyə Sergey Lavrov bildirib. Ukrayna böhranı və taxıl müqaviləsinin hazırki vəziyyətini müzakirə etmək üçün Sergey Lavrov Türkiyəyə səfərə yollanır. Həmkarın Mövlud Çavuşoğlu ilə görüşündə tərəflər növbəti turizm mövsümü kimi qarşılıqlı maraq doğuran məsələlər barədə də fikir mübadiləsi aparacaqlar. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Türkiyə ilə həmkarı Mövlud Çavuşoğlunun dəvəti ilə aprelin 6-7-sində Ankara'ya səfər edəcək. Rusiya Xarici İşlər Nazirliyindən verilən məlumata görə tərəflər Türkiyədə keçiriləcək görüşdə Akkuyu və Türk Axını atom elektrik stansiyalarının tikintisini müzakirə edəcəklər. Həmçinin nazirlər növbəti turizm mövsümü ərəfəsində Türkiyədə rusların hər tərəfli təhlükəsizliyin təmin edilməsi məsələlərini də müzakirə etmək niyyətindədirlər. Bununla yanaşı danışıqların mövzularından biri 60 gün müddətinə uzadılan taxıl müqaviləsi ətrafındakı vəziyyət olacaq. Lavrov və Çavuşoğlu Ukrayna böhranının hazırki vəziyyəti münaqişənin sülh yolu ilə həllinin prinsipləri və yolları ətrafında müzakirələr aparacaqlar. Rusiya-Ukrayna müharibəsi fonunda ilk dəfə olaraq Volodymyr Zelenski Polşaya rəsmi səfər edib. Dünən baş tutan görüşdə prezident Andrzej Duda ölkəsinin ən yüksək ordenini Ukraynalı həmkarına təqdim edib. Daha ətraflı növbəti sürətimizdə. Volodymyr Zelenski Polşa prezidenti Andrzej Duda Ukraynalı həmkarı Volodymyr Zelenskini mükafatlandırıb. Varşavada keçirilən görüşdə Volodymyr Zelenski Polşanın ən yüksək mükafatı sayılan Ağ Qartal ordeni ilə təltif edilib. Bu orden həm də Polşanın ən qədim mükafatı hesab olunur. Duda vurğulayıb ki, Zelenski Ukrayna-Polşa münasibətlərinin dərinləşməsində göstərdiyi xidmətlərinə, insan hüquqlarının müdafiəsi, təhlükəsizlik və davamlılıq sahəsində fəaliyyətinə görə mükafatlandırılıb. Qeyd edək ki, aprelin 5-də Volodymyr Zelenski Varşavaya səfər edib. Bu, geniş miqyaslı müharibə başlayandan bəri Ukrayna liderinin Polşaya ilk rəsmi səfəridir. Və sonda, Ukraynanın Maliyyə Naziri Sergey Marchenko və Dünya Bankının Şərqi Avropa üzrə regional direktoru Arub Banerji Ukraynaya ABŞ-dan 2,5 milyard dollar məbləğində ikinci qrantın verilməsi haqqında saziş imzalayıblar. Birinci qrantın həcmi 1,25 milyard dollar təşkil edib. Vəsait Ukraynada dövlət büdcəsi xərclərinin qismən ödənilməsi üçün istifadə olunacaq.
2023-cü ildə Ukrayna bu layihə üçün artıq 4 qəbz alıb. ABŞ-ın Ukraynaya ayırdığı grantların məbləğinin 9,9 milyard dollar olacağı planlaşdırılır. Hələlik bizdən bu qədər. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Növbəti xəbər buraxılışında görüşərik.